Noyabrın 10-undan 11-inə keçən gecə Şəmkir rayonunun Dəllər qəsəbəsində Ramin Hüseynova məxsus avtomobillərin ehtiyat hissələri satılan mağazada oğurluq hadisəsi baş verib. Naməlum şəxslər mağazanın dam örtüyündən içəri daxil olaraq ümumi dəyəri 3000 manat olan avadanlıqları oğurlayıblar. Əsasən motor yağıdır, haçarlardır, zbor haçardır, motorun qalovqasıdır, nə bilim, əllərinə keçəndən götürüblər, yağdır. Zərər çəkənin müraciəti əsasında əməliyyat tədbirlərinə başlayan Şəmkir polisi qısa müddət ərzində oğurluğun üstünü aça bilib. Müəyyən edilib ki, Ramin Hüseynova məxsus mağazaya daxil olan şəxslər Gürcüstan vətəndaşı 33 yaşlı Rəşad Əliyev və 21 yaşlı Əli Yusifovdur. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin oğurluq hadisəsini törədən Gürcüstan Respublikasının vətəndaşı olan və hal-hazırda Şəmkir şəhəri Dəllər qəsəbəsində müvəqqəti yaşayan 1982-ci il təvəllüdlü Əli Rəşad Nizami oğlu və onun dostu 1994-cü il təvəllüdlü Yusifov Əli Vaqif oğlu müəyyən edilərək oğurladığı əşyalarla birlikdə saxlanılıb Şəmkir rayon polis şöbəsinə gətirilmişlər. Rəşad Əliyev ilkin ifadəsi zamanı Gürcüstandan Şəmkirə işləmək məqsədi ilə gəldiyini və sonradan sərfəli gəlir yolu kimi oğurluğu seçdiyini deyib. Dırnaqarası qəhrəman oğurluq zamanı qarşılaşdıqları problemlərdən də danışıb, onun cinayət ortağı Əli Yusifov isə oğurluqdan sonra səhvini başa düşdüyünü və payına düşən ehtiyat hissələrini yol kənarına atdığını deyib. Danışdıq, aramızda getdik, götürdüm şey, mismar çıxardım, götürdüm evdən, getdik, qıflı qıra bilmədik. Qırışadan düşdük. Qırışanın şiferin birinin yarısını söçdüm mən. Qatladım yarısını, oradan düşdük içəri. İçəridən çıxartdıq. Nə bilim, bir iki dənə yağ idi, deyəsən akkumulator idi, bir də nə bilim, belə xırda para bir şey. Hər iki şəxs barəsində Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə iş açılıb, istintaq aparılır. Vəfa Şairova, Natiq Hüseyin, Ceyhun Elbrusoğlu, Şəmkir. Abşeron rayon sakini polis idarəsinə ərizə ilə müraciət edərək bildirib ki, tanışı Zal İsmail